Biz lazım olan şeyləri demişik. Ha, nəyi araşdırmaq lazımdırsa onları demişik. Halbuki özləri istintaq orqanıdır. İstintaq orqanı bizdən daha yaxşı bilir ki, nəyi araşdırmaq lazımdır. Siyasi məhbusların müdafiə mərkəzinin idarə heyətinin üzvü Əlövsət Sadıqlı Oktay Gülalıyev haqqında yazdığı statusa görə baş prokurorluğa dəvət olunub. Bu barədə Əlövsət Sadıqlı Kanal 13-ə açıqlama verib. Ümumiyyətlə rəsmi özlərinin, yəni Emin Cəlilovun, müstəntiq Emin Cəlilovun özünün dediyinə görə Oktay Gülalıyev barədə İnternet televiziyalarda verdiyim açıqlamalara görədir. Onlara aydınlıq gətirilməlidir. Mən bilmirəm indi nə aydınlıq gətirilməlidir. Bizə lazım olan şeyləri biz demişik. Hüquqları tələb edirik, insanların hüquqlarını tələb edirik. Biz hüququ pozmuruq. Və bizim ancaq tələbimiz, istəyimiz ondan ibarətdir ki, birinci ölkədə işgəncələrə son qoyulsun, qanunlara əməl edilsin, insanların həyatına müdaxilə edilməsin. Ədalətli məhkəmə olsun, ədalətli istintaq hərəkətləri icra edilsin və Oktay Gülalıyevin başına gələn hadisə ilə əlaqədar araşdırmalar düzgün aparılsın. Daha sonra Əlövsət Sadıqlı qeyd edib ki, Oktay Gülalıyevin maşınla vurulmasında qaranlıq məqamlar var və bu məqamlara aydınlıq gətirilməlidir. Qarabaşdan Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyinin borcudur ki, Oktay Gülalıyevin vurulması ilə əlaqədar o həmin avtomobilin gəlmə, hardan ki gəlirdi, o trayektoriyasını açsın, göstərsin. Birinci bu. Sonra bizim də bunlara təqdim elədiyimiz, ictimaiyyətə təqdim elədiyimiz şübhəli məqamlara istintaq qiymət versin, o məqamları araşdırsın. Yoxsa susmaqla məsələni həll eləmək mümkün deyil. İndi mən prokurorluğa gəlmişəm, məni Emin Cəlilov çağırıb müstəntiq. İndi gedirəm içəri, görüm nə olacaq, sualları nədən ibarət olacaq. Yəni, əgər doğrudan da nə isə aydınlaşdırmaq istəyirlərsə, biz yazmışıq, demişik, hamısını demişik ki, aydınlaşdırılmalı olan məsələlər bunlardır. Əlavə indi nəyi soruşacaqlar? Mən qeyd elədim, hesab eləmirəm ki, birbaşa bunu araşdırmaq üçündür. Hesab eləyirəm ki, bu ola bilər ki, təhdid məqsədi ilə məni çağırsınlar. Çünki biz lazım olan şeyləri demişik. Ha, nəyi araşdırmaq lazımdırsa onları demişik. Halbuki özləri istintaq orqanıdır. İstintaq orqanı bizdən daha yaxşı bilir ki, nəyi araşdırmaq lazımdır.